Bakının Pirallahı rayonunda 1997-ci il təvəllüdlü Mərhəmət şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı xalası oğlu Ramilə xəsarət yetirib. Hadisə bu ilin fevralın 16-sında baş verib. Mərhəmət həmin gün gecə saat 1 radələrində yaşadığı evin qarşısında xalası oğlu Ramil ilə aralarında yaranmış mübahisə zamanı yumruq və şillə ilə onun baş nahiyəsinə qəsdən vuraraq ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Hadisəni törədən Mərhəmətin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Mərhəmət ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Pirallahı qəsəbəsində ailəsi ilə birlikdə yaşayır və fərdi əməklə məşğuldur. Fevralın 15-də təxminən saat 21 radələrində xalam oğlu Ramil ilə birlikdə Pirallahı rayonunun Səməd Vurğun küçəsində fəaliyyət göstərən atsız kafedə ispirtli içki olan pivə içdik. Daha sonra saat 22:30-da kafedən çıxaraq yaşadığımız evə getdik. Evə gedən zaman orada Ramilin qeyri-rəsmi nikahda yaşadığı Aynurə adlı xanımı gördük. Aynurə Ramili görən kimi yaşadıkları evə getməyi bildirdi. Lakin Ramil getməkdən imtina etdiyi üçün aralarında söz mübahisəsi yarandı. Bu zaman Ramilin evdən bayra, yəni evin qarşısına çıxararaq sakitləşdirmək istədim. Belə olan halda Ramil mənə qarşı nalayiq sözlər deməklə işinə qarışmamağımı bildirdi. Mən isə Ramili yenidən sakitləşdirmək istəyən zaman məni yenidən təhqir etdi. Mən Ramilin sifət nahiyəsinə bir dəfə yumruqla, bir dəfə şillə ilə vuraraq ona xəsarət yetirdim, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən Ramilin sözlərinə görə Pirallahı qəsəbəsində ailəsi ilə birlikdə yaşayır və fərdi əməklə məşğuldur. Onun ifadəsinə görə fevralın 15-də təxminən saat 21 radələrində xalası oğlu Mərhəmətlə birlikdə kafedə pivə içiblər. Daha sonra saat 22:30-da kafedən çıxaraq yaşadıkları evə gəliblər. Evə gedən zaman evdə qeyri-rəsmi nikahda yaşadığım Aynurəni gördüm. Aynurə məni görən kimi yaşadıkları evə getməyimi bildirdi. Mən getməkdən imtina etdim. Aynurə isə yenidən evə getməyimi bildirən zaman Mərhəmət mənə kişi deyilsən, qadının sözü ilə hərəkət edirsən, dedi. Mən evdən bayra, yəni evin qarşısına çıxdım. Mərhəmət isə arxamca bayra çıxaraq mənimlə söz mübahisəsi etməyə başladı, deyə o ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, daha sonra Mərhəmət onu təhqir edib. Mən isə Mərhəmətə işlərimə qarışma deyərək nalayiq sözlərlə ifadə edən zaman sifət nahiyəsindən bir dəfə yumruqla, şillə ilə vuraraq mənə xəsarət yetirdi. Mərhəmətlə barışmışam, mənə dəymiş ziyanı tamamilə ödəyib. Buna görə də Mərhəmətdən heç bir şikayətim və digər tələbim yoxdur, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Pirallahı rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Mərhəmət 1 il müddətə azadlıq məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirləndirilən şəxsin yaşadığı ünvanı axşam saat 22:00-dan səhər saat 07:00-a dək tərk etməmək, elektron nəzarət vasitəsini cəzdirmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Bakı şəhəri ərazisini tərk etməmək, məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, cəzanın icrasına nəzarət edən orqanı iş və ya təhsil yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifəsinin yerinə yetirilməsi tapşırılıb. Hökmün icrasına nəzarət təqsirləndirilən şəxsin yaşayış yeri üzrə Bakı Şəhər Probasiya İdarəsinə həvalə edilib.